Möminun suresi Məkkədə nazil olmuşdur. 118 ayəd. Bağışlayan və mehriban Allahın adıyla. Həqiqətən möminlər nicat tapmışlar. O kəslər ki, namazlarında hər şeyi unudaraq, ruhən və cismən yalnız Allaha müti olub, ona boyun əyərlər. Allah qarşısında kiçilərlər. O kəslər ki, lağlağıdan, lüzumsuz şeylərdən, qadağan olunmuş əməllərdən üz döndərərlər. O kəslər ki, zəkat verərlər. O kəslər ki, ayıb yerlərini zinadan qoruyub saxlayarlar. Ancaq zövcələri və cariyələri istisna olmaqla, onlar zövcələri və cariyələri ilə görəcəkləri bu işdən ötürü qınanmazlar. Bundan artığını istəyənlər halaldan harama adlayaraq həddi aşanlardır. Allahın əmrini pozanlardır. O möminlər ki, əmanətlərini və əhdlərini qoruyub saxlayarlar, onlara tapşırılmış əmanətə xəyanət etməz, verdikləri sözü yerinə yetirərlər. Namazlarına riayət edərlər. Həmişə vaxtlı-vaxtında namaz qılarlar. Onlardır, bilin, varis olanlar, Firdövs cənnətinə varis olanlar, orada əbədi qalanlar. Biz həqiqətən insanı tərtəmiz, süzülmüş palçıqdan yaratdıq. Biz Adəmi torpaqdan, Adəm övladını isə süzülmüş xalis palçıqdan, nütvədən xəlq etdik. Sonra onu, Adəm övladını nütvə halında möhkəm bir yerdə, ana bətnində yerləşdirdik. Sonra nütvəni laxtalanmış qana çevirdik. Sonra laxtalanmış qanı bir parça ət etdik. Sonra o bir parça əti sümüklərə döndərdik. Sonra sümükləri ətlə örtdük və daha sonra onu bambaşqa, yeni bir məxluq olaraq yaratdıq. Yaradanların ən gözəli olan Allah nə qədər uca, nə qədər uludur. Belə bir yaradılışdan sonra siz mütləq öləcəksiniz. Sonra siz qiyamət günü yenidən dirildiləcəksiniz. And olsun ki, biz sizin üstünüzdə mələklərin yolu olan, yaxud hərəsinin öz yolu olan 7 qat göy yaratdıq. Biz onların altındakı məxluqatdan da xəbərsiz deyilik. Onları qoruyub saxlayır, nə etdiklərini bilirik. Biz göydən lazımı qədər yağmur endirdik və onu yerdə, dənizdə, çayda, göllərdə və quyularda saxladıq. Biz sözsüz ki, onu aparmağa da, yox etməyə də qadirik. Sonra sizin üçün onunla, o su ilə xurma və üzüm bağları yaratdıq. Sizin üçün orada bir çox meyvələr vardır ki, onlardan yeyirsiniz. Sizin üçün həmçinin mənşə etibarı ilə Sina dağından çıxan bir ağac da yaratdıq ki, o, yiyənlər üçün zeytun və çörəyin üstünə yaxılan, xörəyə qatılan yağ bitirər. Həqiqətən, heyvanlarda da sizin üçün bir ibrət vardır. Biz onların qarınlarında olan süddən sizə içirdirik. Onlarda sizin üçün daha bir çox mənfəətlər də vardır. Bəzilərini minir, bəzilərinin yunundan, bəzilərinin isə tükündən istifadə edirsiniz. Həm də onlardan yeyirsiniz. Həm onların, həm də gəmilərin üstündə
bir yerdən başqa yerə daşınırsınız. Həqiqətən biz Nuhu öz qövmünə peyğəmbər göndərdik. O belə dedi: Ey qövmüm, Allaha ibadət edin. Sizin ondan başqa ibadət edəcək heç bir tanrınız yoxdur. Məyər Allahın əzabından qorxmursuz? Nuh qövmünün kafir başçıları tabeçiliyində olanlara dedilər: Bu sizin kimi yalnız adi bir insandır. Peyğəmbərlik iddiası ilə sizə böyüklük etmək istəyir. Əgər Allah ondan başqasına ibadət etməməyimizi istəsəydi, bizə peyğəmbər olaraq insan deyil, mələklər göndərərdi. Biz bunu Nuhun təbliğ etdiyi tövhidi ulu babalarımızdan, keçmiş ümmətlərdən eşitməmişik. Bu adamda sadəcə olaraq bir dəlilik var, ona cin toxunmuşdur. Hələ bir müddət gözləyin. Ya sağalıb xəstəlikdən xilas olar, bir də belə şeylər danışmaz, ya da ölüb gedər, canımız qutarar. Nuh onların bu sözlərindən və iman gətirməyəcəklərindən məyus olub belə dedi: Ey Rəbbim, onların məni yalancı hesab etmələrinə qarşı mənə kömək et. Biz Nuh'a belə vəhiy etdik: Gözlərimiz önündə, nəzarətimiz altında və vəhyimiz üzrə sənə öyrədəcəyimiz kimi gəmini düzəld. Nəhayət, onları məhv etmək barəsində əmrimiz gəldiyi və təndir qaynadığı zaman hər heyvandan biri erkək, biri dişi olmaqla bir cüd, həmçinin əleyhinə, ölümünə əvvəlcədən hökm verilmiş kimsələr istisna olmaqla, qalan ailə üzvlərini və iman gətirənləri gəmiyə mindir. Zülm edənlər barəsində mənə müraciət etmə, onların bağışlanmasını məndən iltimas etmə, çünki onlar suya qərq olacaqlar. Sən yanında olanlarla birlikdə gəmiyə minən kimi, bizi zalim tayfanın əlindən qurtaran Allaha həmd olsun de. Həmçinin gəmidən enəndə belədir: Ey Rəbbim, məni mübarək, xeyir bərəkətli bir yerə endir. Sən sığınacaq verənlərin ən yaxşısısan. Şübhəsiz ki, bunda insanlar üçün ibrətlər vardır. Həqiqətən biz bəla, müsibət göndərməklə bəndələrimizi imtihana çəkirik. Onlardan sonra başqa bir nəsil, Ad tayfasını yaratdıq. Onlara özlərindən bir peyğəmbər, Hudu göndərdik. O tayfasına dedi: Allaha ibadət edin. Sizin ondan başqa ibadət edəcək heç bir tanrınız yoxdur. Məgər Allahın əzabından qorxmursuz? Tayfasının kafir olan, ahirətə qovuşacaqlarını, qiyamət günü dirilib haqq hesab üçün Allahın huzurunda duracaqlarını yalan hesab edən və dünyada nemət verdiyimiz əyan əşrəfi tabeçiliyində olanlara dedilər: Bu sizin kimi ancaq adi bir insandır, yediyinizdən yeyir, içdiyinizdən içir. O nə cür peyğəmbər ola bilər? Əgər siz özünüz kimi adi bir insana itaət etsəniz, şübhəsiz ki, ziyana uğrayarsınız. Adi bir bəşərə aldanıb, dünyada şan şöhrətinizi, ad sanınızı itirərsiniz. O sizə ölüb torpaq və sürsümük olduqdan sonra, qəbirlərinizdən dirildilib çıxarılacağınızı mı vəd edir? Vəd olunduğunuz şey çox uzaqdır, çox uzaq. Bu qeyri-mümkündür. Bizim həyatımız yalnız bu dünyadadır. Birimiz ölür, birimiz dirilirik. Birimiz dünyaya gəlir, birimiz dünyadan gedirik. Biz öləndən sonra bir daha dirildiləcək deyilik. Bu sadəcə olaraq Allaha iftira yaxan bir adamdır. Biz ona iman gətirən deyilik. O, Peyğəmbər belə dedi: Ey Rəbbim,
onların məni yalançı hesab etmələrinə qarşı mənə kömək et. Allah buyurdu, birazdan peşman olacaqlar. Biraz sonra həqiqətən qorxunc, tükürpədici bir səs onları bürüdü. Biz onları sel üstündəki saman çöpünə döndərdik. Zalim tayfa məhv, Allahın rəhmətindən uzaq olsun. Onlardan sonra başqa nəsillər, Salih, Lut və Şüeyb tayfalarında yaratdıq. Heç bir ümmət öz əcəlini, ölüm yaxud cəza vaxtını nə tezləşdirə, nə də yubada bilər. Sonra bir-birinin ardınca ümmətlərə peyğəmbərlər göndərdik. Hər ümmətə öz peyğəmbəri gəldikcə onu yalançı saydılar. Biz də onları bir-birinin ardınca məhv edib, izi tozu qalmayan əfsanələrə döndərdik. İman gətirməyən tayfa məhv, Allahın rəhmətindən uzaq olsun. Sonra Musanı və qardaşı Harunu ayələrimizlə və vəhdaniyyətimizi sübut edən açıq-aşkar bir dəlillə göndərdik. Fironun və onun əyan əşrəfinin yanına. Onlar iman gətirməyi təkəbbürlərinə sığışdırmayıb, özlərini yuxarı tutan cəmaat olaraq qaldılar. Yaxud Misirdə hakim olduqları İsrail oğullarına əzab-əziyyət verməkdə davam etdilər. Firon və əyan əşrəfi dedilər, bunların tayfası bizə bir qul kimi itaət etdiyi halda, biz özümüz kimi iki adi insana imam mı gətirəcəyik? Beləliklə, onları yalançı saydılar və nəticədə məhvə düçar edilənlərdən oldular. Həqiqətən biz Musaya kitabı, Tövratı verdik ki, bəlkə İsrail oğulları doğru yola yönəlsinlər. Məryəm oğlu İsanı və Bakirə anasını qüdrətimizdən yaranmış bir möcüzə etdik. Onları abad və axar sulu uca bir yerdə yerləşdirdik. Müxtəlif zamanlarda ayrı-ayrı ümmətlərə göndərdiyimiz peyğəmbərlərə belə buyurduq. Ey peyğəmbərlər! Təmiz, halal nemətlərdən yeyin və yaxşı işlər görün. Vacib və könüllü ibadətləri həm zahirən, həm də gizli, həmişə yerinə yetirin. Mən həqiqətən sizin nə etdiklərinizi bilirəm. Bu, Tövhid dini İslam, tək bir din olaraq sizin dininizdir. Mən də sizin Rəbbinizəm. Məndən, əzabımdan qorxun. Amma ümmətlər öz dinini aralarında parçalayıb firqə-firqə oldular. Müxtəlif məzhəblərə ayrıldılar. Hər firqə öz dininə sevinir. Öz dinini haqq, digər dinləri batil hesab edib bundan məmnun olur. Ya Muhammed, sən onları bir müddət, əcəlləri çatana qədər öz şaşqınlıqları içində buraq. Məyər kafirlər elə zənn edirlər ki, onlara dünyada verdiyimiz var dövlət və övladla biz onların yaxşılıqlarına tələsirik? Xeyr, anlamırlar. Kafirlərə dünyada istədiklərini verib, tədriclə onları əzaba yaxınlaşdırmağımızı, az sonra qəflətən başlarının üstünə alacağımızı düşünmürlər. Həqiqətən, Rəbbinin qorxusundan tir-tirəsənlər, Rəbbinin ayələrinə inananlar, Rəbbinə şərik qoşmayanlar, ürəkləri Rəbbinin huzuruna qaydacaqlarından qorxuya düşüb, verməli olduqlarını, zəkatı, sədəqəni verənlər, məhz onlar yaxşı işlər görməyə tələsər, bir-biri ilə yarışar və bu işlərdə başqalarından öndə gedərlər. Biz heç kəsi gücü çatmayan işi görməyə vadar etmərik. Hər kəsi yalnız qüvvəsi çatdığı qədər yükləyərik. Namazı ayaq üstə qıla bilməyən,
oturub qıla bilər. Xəstəliyinə, zəifliyinə görə oruç tuta bilməyən orucunu yeyə bilər. Bizdə haqqı söyləyən bir kitab vardır. Onlara haqsız yerə əsla zülm olunmaz. Lakin kafirlərin qəlbləri bundan, Qur'andan xəbərsizdir. Onların bundan başqa Allaha xoş getməyən ayrı işlər də vardır ki, elə onları edərlər, küfr edib günaha batarlar. Nəhayət, onların naz-nemət içində yaşayan başçılarını əzabla yaxaladığımız zaman fəryad edib imdad diləyərlər. Onlara belə deyilər: yalvarıb yaxarmayın, bugün bizdən sizə heç bir kömək yetişməz. Ayələrimiz sizə oxunduğu zaman arxa çevirirdiniz, onları yalan hesab edib inanmırdınız. Kəbə əhlisiz, sizə heç bir şey olmaz deyə iman gətirməyi özünüzə sığışdırmayıb, gecələr toplanaraq Qur'an və Peyğəmbər barəsində ağzınıza gələni deyirdiniz, yaxud onlardan üz döndərirdiniz. Məyər müşriklər kəlam, Allah kəlamı Qur'an haqqında düşünüb daşınmırlarmı? Yaxud onlara, ulu babalarına, keçmiş ümmətlərinə gəlməyən bir şey gəldi. Onlar Qur'anın, Peyğəmbərin haqq olduğunu niyə anlamırlar? Məyər ulu babalarına, İbrahim, İsmail, Musa kimi Peyğəmbərlər gəlmədilərmi? Yaxud onlara Tövrat, Sühüf kimi kitablar nazil olmadı mı? Yoxsa öz Peyğəmbərini tanımadılar və buna görə onu inkar edirlər? Yaxud onda divanəlik var dedilər. Xeyr, Peyğəmbər onlara haqla, Qur'anla gəldi. Lakin onların əksəriyyəti haqqı xoşlamır. Əgər haqq, Qur'an onların nəfslərinin istəklərinə tabi olsaydı və ya Allah onların istədikləri kimi hərəkət etsəydi, göylər, yer və onlarda olanlar, bütün məxluqat körlanıb gedərdi, aləm bir-birinə qarışıb, nizamı pozulardı. Xeyr, biz müşriklərə onlar üçün öyüd nəsihət və Peyğəmbər öz qövmlərindən olduğu üçün şərəf olan Qur'anı gətirdik. Onlar isə özlərinə edilən öyüd nəsihətdən və şərəflərindən üz döndərirlər. Yoxsa, ya Muhammed, sən onlardan öz Peyğəmbərliyinə, haqqı təbliğ etdiyinə görə bir muzd, ücrət istəyirsən. Rəbbinin əcri, dünyada verdiyi ruzi, ahirətdə verəcəyi mükafat daha xeyirlidir. O ruzi verənlərin ən yaxşısıdır. Əslində sən onları doğru yola, İslam dininə dəvət edirsən. Ahirətə inanmayanlar isə doğru yoldan sapanlardır. Əgər biz onlara rəhm edib, düşdükləri müsibətdən qutarsaq, onlar şaşqın vəziyyətdə, yenə də azğınlıqlarında davam edərlər. Biz həqiqətən onları əzabla yaxaladıq, lakin onlar yenə öz Rəbbinə itaət etmədilər. Ona yalvarıb yaxarmadılar, iman gətirmədilər ki, gətirmədilər. Nəhayət, onların üzünə bir əzab qapısı açdığımız zaman dərhal ümidsizliyə qapıldılar. Dilləri, ağızları quruyub, mat-məəttəl qaldılar. Sizə qulaq, göz və ürək verən odur. Siz Allahın neymətlərinə çox az şükr edirsiniz. Sizləri yer üzündə yaradıb törədən, yer üzünə yayıb səpələyən odur. Siz qiyamət günü onun huzuruna cəm ediləcəksiniz. Dirildən də, öldürən də odur.
gecə və gündüzün bir-birinin ardınca gedib gəlməsi də onun əmri ilədir. Məyər Allahın qüdrətini, ibadətə bütlərin deyil, məhz onun layiq olduğunu dərk etmirsiniz? Xeyr, onlar da əvvəlkilərin, keçmiş ümmətlərin dedikləri kimi dedilər. Keçmiş ümmətlər belə demişdilər: məyər biz ölüb torpaq və sürsümük olduqdan sonra bir də dirildirəcəyik? Həqiqətən bizə də, atalarımıza da öncə bu dirilmə vəd olunmuşdur. Bu qədimlərin, keçmiş ümmətlərin əfsanələrindən, uydurmalarından başqa bir şey deyildir. Ya Muhammed, bu müşriklərə de, əgər bilirsinizsə, bir deyin görək, bu yer və yer üzündə olanlar, bütün məxluqat kimindir? Onlar mütləq Allahındır deyə cavab verəcəklər. Sən də de, bəs elə isə, məxluqatı yaratmağa qadir olan kəsin, öləndən sonra onları yenidən dirildə biləcəyini düşünmürsünüz? De, 7 qat göyün Rəbbi, o böyük əzəmətli ərşin Rəbbi, sahibi kimdir? Müşriklər mütləq, bunlar Allahındır deyə cavab verəcəklər. Onda sən də de, bəs elə isə, Allahın əzabından qorxmursuz? De, əgər bilirsinizsə bir deyin görək, hər şeyin hökmü əlində olan, istədiyini himayə edən, amma özünün himayəyə ehtiyacı olmayan kimdir? Onlar mütləq, bu qüdrət, bu vəsflər yalnız Allahındır deyə cavab verəcəklər. Sən də de, bəs elə isə, şeytana aldanıb haqqa boyun qoymaqdan, Allahın ayələrinə inanmaqdan və yalnız ona ibadət etməkdən nə cür aldanılıb döndərilirsiniz? Xeyr, biz onlara haqqı, haqq yol olan İslam dinini gətirdik. Onlar isə şübhəsiz ki, yalancıdırlar. Allah özünə heç bir övlad gətirməmişdir. Nə İsa onun oğlu, nə də mələklər onun qızlarıdır. Əksinə, onların hamısı Allahın qüdrətindən yaranmış məxluqlardır. Onunla yanaşı ibadət ediləcək heç bir tanrı yoxdur. Əgər belə olsaydı, onda hər bir tanrı əlahiddə öz yaratdıqları ilə gedər, öz məxluqatını ayırıb aparar və onların bir qismi dünyadakı padişahlar kimi digərinə üstün olmağa çalışardı. Allah müşriklərin ona aid etdikləri sifətlərdən tamamilə kənardır. O qeybi də, aşkarı da bilir. Allah müşriklərin ona qoşduğu şəriklərdən çox ucadır. Ya Muhammed, de, ey Rəbbim, əgər müşriklərə vəd etdiyin əzabı mənə göstərəcəksənsə, onda məni zalim tayfanın içində qoyma, ey Rəbbim. Məni də onlarla birlikdə həlak etmə. Məni razı qaldığın kəslərlə bir yerdə et. Ya Rəsulum, biz onlara vəd etdiyimiz əzabı sənə göstərməyə əlbəttə qadirik. Sən pisliyi yaxşılıqla dəf et. Gözəl xislət sahibi olub, sənə pislik edəni, əziyyət verəni əhv et. Biz müşriklərin bizə aid etdikləri sifətləri və sənin haqqında dedikləri nalayiq sözləri daha yaxşı bilirik. Və de, ey Rəbbim, mən şeytanların vəsvəsələrindən sənə sığınıram. Onların yanımda olmalarından, işlərimə xələl qatmalarından sənə pənah gətirirəm, ey Rəbbim. Nəhayət, müşriklərdən birinin ölümü gəlib çatdığı zaman o belə deyər: ey Rəbbim, məni geri,
dünyaya qaytar. Bəlkə indiyə qədər zay etdiyim ömrün müqabilində yaxşı bir iş görüm. Yaxud bu günə qədər tərk etdiyim imana qayıdıb salih bir əməl edim. Xeyr, bu onun dediyi boş, faydasız bir sözdür. Onların önündə dirilib, haqq hesab üçün Allahın huzurunda duracaqları günə, qiyamət gününə qədər maniyə, öldükdən sonra qiyamətə dəy qalacaqları bərzəx aləmi vardır. Sur çalınacağı gün artıq aralarında nə qohumluq əlaqəsi olar, nə də onlar bir-birindən soruşub hal-əhval tutarlar. Qiyamət günü heç bir qohumluq fayda verməz. Qohumlar bir-birini tanımaz, hərə öz hayında olar. Məhz tərəziləri ağır gələnlər, dünyada yaxşı əməlləri çox olanlar nicat taparlar. Tərəziləri yüngül gələnlər, dünyada çoxlu günah qazananlar isə özlərinə ziyan edənlərdir. Onlar cəhənnəmdə əbədi qalarlar. Cəhənnəm odu onların üzünü yandırar. Onlar orada üst dodaqları başlarının tən ortasına, alt dodaqları isə göbəklərinə qədər uzanaraq, dişləri ağarmış vəziyyətdə durarlar. Onlara deyilər, məgər mənim ayələrim sizlərə oxunmurdumu? Siz isə onları yalan hesab edirdiniz. Onlar deyərlər, ey Rəbbimiz, rəzil taleyimiz, bədbəxtliyimiz bizə qələbə çaldı və biz haqq yoldan azam bir cəmaat olduq. Ey Rəbbimiz, bizi oradan, cəhənnəm odundan çıxart. Əgər bir də sənin xoşuna gəlməyən pis işlərə qayıtsaq, şübhəsiz ki, zalim, özümüzə zülm etmiş olarıq. Allah buyurar, orada zəlil, məyus vəziyyətdə durub qalın və mənə heç bir şey deməyin. Cəhənnəm odundan xilas edilməyinizi məndən diləməyin. Çünki bəndələrimdən bir zümrə, möminlər var idi ki, onlar, ey Rəbbimiz, biz sənə iman gətirdik. Artıq bizi bağışla, bizə rəhm et. Sən rəhm edənlərin ən yaxşısısan deyirdilər. Siz isə onları məsxəriyə qoyurdunuz. Bu məsxərə, lağlağı başınızı o qədər qatmışdı ki, məni yada salmağı belə sizə unutturmuşdu. Siz istehza ilə onlara gülürdünüz. Həqiqətən, mən səbr etdiklərinə görə onları mükafatlandırdım. Onlar nicat tapanlardır, uğura yetənlərdir. Allah qiyamət günü kafirlərə belə buyuracaqdır. Yer üzündə neçə il qaldınız? Onlar bir gün, bir gündən də az. Hər halda sayanlardan, insanların əməllərini sayan mələklərdən soruş deyə cavab verəcəklər. Allah buyuracaq, əgər həqiqəti bilirsinizsə, siz orada çox az qaldınız. Dünya həyatı, axirət həyatı ilə müqayisədə olduqca qısadır. Yoxsa sizi əbəs yerə yaratdığımızı və qiyamət günü dirilib, haqq hesab üçün huzurumuza qaytarılmayacağınızı güman edirdiniz. Həqiqi hökmdar olan Allah hər şeydən ucadır. Ondan başqa heç bir tanrı yoxdur. O kərim, uca, qiymətli olan ərşin Rəbbidir. Allahın rəhməti, xeyir bərəkəti, peyğəmbərlərə gələn vəhy, ərşdən nazil olduğu üçün o kərimdir. Kim Allahla yanaşı başqa bir tanrıya ibadət edərsə, bunun üçünsə onun heç bir dəlili yoxdur, qiyamət günü onun cəzasını Rəbbi özü verəcəkdir. Həqiqətən, kafirlər nicat tapmazlar. Ya Muhammed, de,
Ey Rəbbim, bizi bağışla və rəhm et, mənim və ümmətimin günahlarından keç, tövbəmizi qəbul buyurmaqla bizə mərhəmət əta et, sən rəhm edənlərin ən yaxşısısan. Nur Suresi Mədinədə nazil olmuşdur. 64 ayəd. Bağışlayan və mehriban Allahın adıyla. Bu, səmadan nazil edib hökmlərini vacib buyurduğumuz bir surədir. Biz onda açıq-aşkar ayələr nazil etdik ki, bəlkə düşünüb ibrət alasız. Zinakar kişiyə və zinakar qadına 100 çubuq vurun. Allaha və axirət gününə inanırsınızsa, Allahın dini barəsində bu işin icrasında ürəyiniz onlara yumşalmasın və möminlərdən bir dəstə də onların əzabına şahid olsun. Zinakar kişi ancaq zinakar, yaxud müşrik bir qadınla evlənə bilər. Zinakar qadın da yalnız zinakar, yaxud müşrik bir kişiyə ərə gedə bilər. Bu, belə bir evlənmə möminlərə haram edilmişdir. İsmətli qadınlara zina isnad edib, sonra dediklərini təsdiqləyəcək 4 şahidi gətirə bilməyən şəxslərə 80 çubuq vurun və onların şəhadətini heç vaxt qəbul etməyin. Onlar sözsüz ki, Allahın itaətindən çıxmış əsl fasiqlərdir. Bundan, namuslu qadınlara atdığı böhtandan sonra tövbə edib özlərini islah edənlər istisna olmaqla. Çünki Allah tövbə edənləri bağışlayandır, rəhimlidir. Arvadlarına zina isnad edib, özlərindən başqa şahidləri olmayanların hər biri, sözünün doğru olduğuna dair 4 dəfə Allahın adıyla Əşhədü billahi, Allahı şahid gətirirəm deyə şəhadət verməlidir. 5-ci dəfə, əgər yalan deyirsə, Allah ona lənət eləsin deməlidir. Qadının da hakimin hüzurunda ərinin yalan deməsi barədə 4 dəfə Allahı şahid tutması əzabı ondan dəf edər. 5-ci dəfə, əgər yalan deyirsə, Allah ona lənət eləsin deməlidir. Əgər Allahın sizə neməti və mərhəməti olmasaydı, Allah tövbələri qəbul edən, hikmət sahibi olmasaydı, halınız necə olardı? O günahkarların cəzasını dərhal verib, onları rüsva edərdi. Həqiqətən yalan xəbər gətirənlər öz içərinizdə olan bir zümrədir. Onu, o xəbəri pis bir şey zənn etməyin. O bəlkə də sizin üçün xeyirlidir. O zümrədən olan hər bir şəxsin qazandığı günahın cəzası vardır. Onlardan günahın böyüyünü öz üstünə götürəni isə qiyamət günü çox böyük, şiddətli bir əzab gözləyir. Məyər o yalan söz eşitdiyiniz zaman
mömin kişilər və qadınlar öz ürəklərində, özləri haqqında yaxşı fikirdə olduqları kimi, dostlarının da əhli-əyalı barəsində yaxşı fikirdə olub, bu açıq aydın bir böhtandır deməli deyildilərmi? Bu kimi iftira yaxanlar, nə üçün özlərinin doğru olduqlarını təsdiq edəcək 4 şahid gətirmədilər? Madam ki, şahid gətirmədilər, deməli onlar Allah yanında əsil yalancıdırlar. Əgər Allahın dünyada və axirətdə sizə neməti və mərhəməti olmasaydı, o yalan sözünüzə görə sizə şiddətli bir əzab toxunardı. O zaman ki, siz münafiqlərin yaydığı yalanı dilinizə gətirir, bilmədiyiniz sözü ağzınıza alır və onu yüngül, asan, insana günah gətirməyən bir şey sanırdınız. Halbuki bu, Allah yanında çox böyük günahdır. Məyər siz onu eşitdiyiniz zaman, bizə bunu, bu yalanı danışmaq yaraşmaz, aman Allah, bu çox böyük bir böhtandır deməli deyildinizmi? Allah sizə öyüd nəsihət verir ki, əgər möminsinizsə, bir daha belə şeylər etməyəsiniz. Və Allah sizin üçün ayələrini belə ətraflı, açıq aydın izah edir. Allah hər şeyi biləndir, hikmət sahibidir. Möminlər arasında onları nüfuzdan, hörmətdən salmaq məqsədi ilə pis söz yaymaq istəyənləri dünyada və axirətdə şiddətli bir əzab gözləyir. Hamının əməlini, yayılan şayələrin, atılan böhtanların doğru olub olmadığını ancaq Allah bilir. Siz bilməzsiniz. Əgər Allahın sizə neməti və mərhəməti olmasaydı, Allah şəfqətli, rəhimli olmasaydı, halınız necə olardı? Dediyiniz yalanlara, yaxdığınız iftiralara görə sizi dərhal məhv edərdi. Ey iman gətirənlər! Şeytanın yolunu tutub getməyin. Kim şeytanın getdiyi yolla getsə, o insanlara çirkin, pis işlər görməyi, zina etməyi, yalan danışmağı, özgələrə böhtan atmağı əmr edər. Əgər Allahın sizə neməti və mərhəməti olmasaydı, sizdən heç kəs, heç vaxt günahdan pak olmazdı. Lakin Allah dilədiyini günahdan pak edər. Allah hər şeyi eşidəndir, biləndir. Aranızda olan fəzilət və sərvət sahibləri, qohum-əqrəbaya, miskinlərə və Allah yolunda hicrət edənlərə heç bir şey verməyəcəklərini and içməsinlər. Onları əhv edib, cəzalandırmaqdan vaz keçsinlər. Məyər siz bu yaxşılıq müqabilində Allahın sizi, günahlarınızı bağışlamağını istəmirsiniz? Allah bəndələrini bağışlayandır, rəhm edəndir. Zinadan xəbəri olmayan namuslu, ismətli mömin qadınları zinada ittiham edənlər dünyada və axirətdə lənətə düçar olarlar. Onları qiyamət günü çox böyük bir əzab gözləyir. Qiyamət günü onlar dünyada qazandıqları günahlarını dandıqda dilləri, əlləri və ayaqları etdikləri əməllər barəsində onların əleyhinə şəhadət verəcəkdir. O gün Allah onların cəzasını layiqincə verəcək və onlar Allahın onlara verdiyi vədin açıq-aşkar bir haqq olduğunu biləcəklər. Murdar qadınlar murdar kişilərə, murdar kişilər isə murdar qadınlara, eləcə də təmiz qadınlar təmiz kişilərə, təmiz kişilər də təmiz qadınlara layiqdilər. Bu kimi pak adamlar onların, münafiqlərin dediklərindən, yalan, pis sözlərdən uzaqdılar.
Onları günahlardan bağışlanma və cənnətdə tükənməz, minnətsiz ruzi gözləyir. Ey iman gətirənlər! Başqalarının evlərinə, sizin olmayan evlərə sahiblərindən icazə almadan və onlara salam vermədən girməyin. Bu, ədəb-ərkan baxımından sizin üçün daha yaxşıdır. Bəlkə Allahın bu əmrinin hikmətini düşünüb anlayasız və həmişə yadda saxlayıb ona əməl edəsiz. Əgər orada heç kəsi tapmasanız, sizə icazə verilməyənə də içəri girməyin. Sizə geri dönün deyilsə, geri dönün. Bu, Allah yanında sizin üçün daha təmiz bir davranışdır. Allah nə etdiklərinizi bilir. İçərisində əşyanız olan karvansara, mehmanxana, ümumi istifadə yerləri kimi qeyri-məskun evlərə icazəsiz daxil olmaq sizin üçün günah deyildir. Allah sizin aşkar etdiklərinizi də, gizli saxladıqlarınızı da, aşkarda da, gizlində də nə etdiyinizi bilir. Ya Muhammed, mömin kişilərə de ki, gözlərini haram edilmiş şeylərdən çevirsinlər, naməhrəmə baxmasınlar, ayıb yerlərini zinadan qorusunlar və ya örtülü saxlasınlar. Bu, onlar üçün ədəb-ərkan, təmizlik baxımından daha yaxşıdır. Şübhəsiz ki, Allah onların nə etdiklərindən xəbərdardır. Mömin qadınlara de ki, gözlərini haram buyurulmuş şeylərdən çevirsinlər, naməhrəmə baxmasınlar, ayıb yerlərini zinadan qorusunlar və ya örtülü saxlasınlar. Öz-özlüyündə görünən əl, üz istisna olmaqla zinətlərini, zinət yerləri olan boyun, boğaz, qol, ayaq və s. naməhrəmə göstərməsinlər. Baş örtüklərini yaxalarının üstünə çəksinlər, boyunları və sinələri görünməsin. Zinət yerlərini ərlərindən, yaxud öz atalarından, yaxud ərlərinin atalarından, qaynatalarından, yaxud öz oğullarından, yaxud ərlərinin oğullarından, yaxud öz qardaşlarından, yaxud qardaşlarının oğullarından, yaxud bacılarının oğullarından, yaxud öz müsəlman qadınlarından, yaxud sahib olduqları müşrik cariyələrdən, yaxud kişiliyi qalmamış, onlarla birlikdə yemək yiyən xidmətçilərdən, yaxud qadınların məhrəm yerlərini hələ anlamayan uşaqlardan başqasına göstərməsinlər. Gizlətdikləri bəzək şeylərini, xalxallarını göstərmək üçün ayaqlarını yerə və ya bir-birinə vurmasınlar. Ey möminlər! Hamınız Allaha tövbə edin ki, nicat tapasız. Ey möminlər! Aranızda olan subay kişiləri və ərsiz qadınları, əməli salih yaxud evlənməyə qabil kölə və cariyələrinizi evləndirin. Əgər onlar yoxsuldurlarsa, Allah öz lütfü ilə onları dövlətli edər. Allah lütfü, mərhəməti ilə genişdir, hər şeyi biləndir. Evlənməyə qüvvəsi çatmayanlar, maddi imkanı olmayanlar, Allah öz lütfü ilə onlara dövlət verənə qədər iffətlərini qoruyub, özlərini zinadan saxlasınlar. Kölələrinizdən mükatabə etmək, əvvəlcədən bağlanılmış yazılı müqaviləyə əsasən, müəyyən məbləğ pul qazanıb ağasına vermək şərti ilə köləlikdən azad olmaq istəyənlərlə, əgər onlarda bir xeyir, müqavilədəki şərtlərin yerinə yetirilməsi üçün qüdrət görürsünüzsə, mükatabə edin. Onlara Allahın sizə verdiyi maldan verin.
zəkatdan onlara o qədər verin ki, özlərini satın alıb azad edə bilsinlər. Əgər cariyələriniz ismətlərini qoruyub saxlamaq istəsələr, fani dünya malı əldə etmək xatirinə onları zinaya məcbur etməyin. Kim onları, cariyələri zinakarlığa məcbur edərsə, bilsin ki, onların bu məcburiyyətindən sonra əlbəttə Allah zinakarlığa vadar olanlara bağışlayar, rəhm edər. Zinakarlığa vadar edilən cariyələrin günahı, onlar bu işlə öz xoşuna deyil, zor gücünə məşğul olduqları üçün həmin cariyələrin özlərinə deyil, onların pul qazanmaq məqsədi ilə zinakarlığa sövq edən ağalarının boynuna düşər. Həqiqətən biz Qur'anda sizə haqqın haqdan ayırt edən açıq-aşkar ayələr, sizdən əvvəl gəlib gedənlər, keçmiş ümmətlər barəsində məsəllər, hekayətlər və müttəqilər üçün öyüd nəsihət nazil etdik. Allah göylərin və yerin nurudur. Kainatı yaradıb ona nur verən, yer və göy əhlinə haqq yolu göstərən Xaliqdir. Onun, Peyğəmbərimizin və möminlərin qəlbində olan nuru, içində çıraq olan bir taxçıya bənzər. Taxçadakı o çıraq bir qəndilin içindədir. O qəndil isə sanki parlaq bir ulduzdur. O çıraq nə şərqdə, nə də qərbdə, aləmin ortasında olan mübarək bir zeytun ağacından yandırılır. Şərqdə deyildir ki, günəş batdıqda, qərbdə də deyildir ki, günəş doğduqda qaranlıqda qalsın. Onun, zeytun ağacının yağı özünə ot toxunmasa da, sanki hardasa işıq saçır. O, nur üstündə nurdur. Allah dilədiyini öz nuruna qovuşdurur. İstədiyinə öz nurunu bəxş edib, cənnət yolu olan İslam dininə yönəldir. Allah, həqiqəti anlaya bilsinlər deyə, insanlar üçün misallar çəkir. Allah hər şeyi biləndir. Həmin taxça və çıraq, Allahın tikilib ucaldılmasına və öz adının zikr edilməsinə izin verdiyi o evlərdədir, o məscidlərdədir ki, orada səhər axşam onu təqdis edib, şəninə təriflər deyərlər. O kəslər ki, nə ticarət, nə alış-veriş, onları Allahı zikr etməkdən, namaz qılmaqdan və zəkat verməkdən yayındırmaz. Onlar qəlblərin və gözlərin haldan hala düşəcəyi, dəhşətdən ürəklərin duymaqdan, gözlərin görməkdən qalacağı bir gündən, qiyamət günündən qorxarlar. Onların vaxtında lazımınca ibadət etmələri, Allahdan qorxub pislikdən çəkinmələri ona görədir ki, Allah onlara etdikləri əməllərin ən gözəl mükafatını, yaxud gördükləri ən yaxşı işlərin əvəzini versin. Onlara olan lütfünü artırsın. Allah dilədiyinə saysız, hesabsız ruzi verər. Allahın vəhdaniyyətini danan, Qur'anı yalan hesab edən kafirlərin əməlləri, uçsuz-bucaqsız səhradakı ilğama bənzər ki, susuzluqdan ürəyi yanan onu su bilər. Nəhayət gəlib ona yetişdiyi zaman, onun heç nə olduğunu görər. O öz əməlinin yanında ancaq Allahın cəzasını tapar. Allah da onun cəzasını layiqincə verər. Allah tezliklə haqq hesab çəkəndir. Yaxud onların əməlləri
zəngin dənizin zülmətinə bənzər. Onu bir dalğa, o dalğanın üstündən bir dalğa, onun da üstündən bir bulud, dalğa, zülmət üstündən zülmət örtər. O əlini çıxartdıqda hardası onu görməz. Allah bir kəsə nur bəxş etməsə, onun nuru olmaz. Ya Muhammed, məyər göylərdə və yerdə olanların, mələklərin, insanların, cinlərin qanadlarını açıb, qatar-qatar uçan quşların Allahı təqdis edib şəninə təriflər dediklərini görmüsənmi? Allah onlardan hər birinin duasını, şükür sənasını, yaxud onların hər biri öz duasını, şükür sənasını bilir. Allah onların nə etdiklərini layiqincə biləndir. Göylərin və yerin hökmü Allahındır. Axır dönüş də Allahadır. Məyər görmürsənmi ki, Allah buludları qovar, sonra onları bir araya toplayar, sonra da üst-üstə yığıb topa halına salar. Və görürsən ki, o buludların arasından yağmur çıxar. Sonra Allah göydən dağlar kimi çox və böyük dolu yağdırar. Sonra da onunla istədiyini bəlaya düçar edər. İstədiyindən də onu sovuşdurar. Buludların şimşəyinin parıltısı az qala gözləri kör edər. Allah gecəni gündüzə, gündüzü də gecəyə çevirər. Həqiqətən bunda gecə və gündüzün bir-birinin ardınca gedib gəlməsində bəsirət sahibləri üçün bir ibrət vardır. Allah hər heyvanı bir sudan, nütvədən yaratmışdır. Onların bəzisi qarnı üstə sürünür, bəzisi 2, bəzisi isə 4 ayaq üstündə gəzir. Allah istədiyini yaradır. Həqiqətən Allah hər şeyə qadirdir. Həqiqətən biz hökmlərimizi, halal və haram buyurduqlarımızı, haqq yolu açıq aydın bildirən ayələr nazil etdik. Allah dilədiyini doğru yola, İslam dininə yönəldər. Münafiqlər Allaha, Peyğəmbərə iman gətirdik, itaət etdik deyər. Bundan sonra isə onlardan bir dəstə Peyğəmbərdən üz çevirər. Belələri mömin, dilləri ilə ürəkləri bir olan müsəlman deyirlər. Münafiqlər aralarında hökm etmək üçün Allahın kitabının və Peyğəmbərin yanına çağrıldıqda, onlardan bir dəstə onun yanına gəlməkdən, haqqa boyun qoymaqdan dərhal üz çevirər. Əgər haqq onların tərəfində olsa, itaət edib, tez onun yanına gələrlər. Onların qəlblərində mərəzmi, şək, nifaq mərəzimi var? Yaxud Allahın və Peyğəmbərinin onlara cövr, haqsızlıq edəcəklərindən qorxurlar. Xeyr, onlar özləri zülmkardılar. Allaha asi olmaqla özləri özlərinə zülm edirlər. Aralarında hökm vermək üçün Allahın və Peyğəmbərinin yanına çağrıldıqları zaman möminlərin sözü ancaq eşitdik və itaət etdik deməkdən ibarətdir. Nicat tapanlar da məhz onlardır. Allaha və onun Peyğəmbərinə itaət edənlər, Allahdan qorxub çəkinənlər, məhz belələri uğura çatanlardır. Əbədi səadətə, cənnətə qovuşanlardır. Ya Mühəmməd, münafiqlər onlara əmr etdiyin zaman
mütləq cihada çıxacaqları haqda Allaha çox möhkəm and içdilər. Onlara de, yalandan and içməyin, itaətiniz məlumdur. Yaxud sizdən tələb olunan and yox, adicə itaətdir. Həqiqətən Allah nə etdiklərinizdən xəbərdardır. De, Allaha itaət edin, Peyğəmbərə itaət edin. Çünki Peyğəmbərə itaət etmək, elə Allaha itaət etməkdir. Əgər Peyğəmbərin əmrindən üz döndərsəniz, bilin ki, onun vəzifəsi ancaq ona tapşırılanı, sizin də vəzifəniz ancaq sizə tapşırılanı yerinə yetirməkdir. Əgər ona itaət etsəniz, doğru yolu tapmış olarsınız. Peyğəmbərin öhdəsinə düşən isə yalnız dini, Allahın hökmlərini, risalətini açıq-aşkar təbliğ etməkdir. Allah aranızdan iman gətirib, yaxşı iş görənlərə, yalnız mənə ibadət edərlər, heç nəyi mənə şərik qoşmazlar deyə, onları özlərindən əvvəlkilər kimi yeryüzünün varisləri edəcəyini, İsrail övladını yeryüzündə kafirlərin yerinə gətirdiyi kimi, onları da müşriklərin yerinə gətirəcəyini, onlar, möminlər üçün, onların Allahın özü bəyəndiyi dinini, İslamı möhkəmləndirəcəyini, hər tərəfə yayacağını və onların qorxusunu sonra əminamanlıqla, arxayınçılıqla əvəz edəcəyini vəd buyurmuşdur. Bundan sonra küfr edənlər şübhəsiz ki, Allahın itaətindən çıxmış əsil fasiqlərdir. Namaz qılın, zəkat verin və Peyğəmbərə itaət edin ki, sizə rəhm olunsun. Allahın vəhdaniyyətini inkar edən kafirlərin yeryüzündə öz Rəbbini aciz edə biləcəyini, Allahın əzabından qaçıb canlarını qutara biləcəyini güman etməyin. Onların məskəni cəhənnəmdir. O necə də pis sığınacaqdır. Ey iman gətirənlər! Sahib olduqlarınız kölə və kənizlər, həddi buluğa çatmayanlar, yanınıza daxil olmaq istədikdə, bu 3 vaxtda sizdən icazə alsınlar. Sübh namazından əvvəl, günorta, yatıb dincəlmək, istirahət etmək üçün paltarınızı çıxartdığınız zaman və gecə namazından sonra. Bu 3 vaxt sizin üçün xəlvət vaxtı. Paltarsız ola bilərsiniz. Qalan vaxtlarda bir-birinizin yanına icazəsiz girib çıxmaqda sizə də, onlara da heç bir günah yoxdur. Allah ayələri sizə belə izah edir. Allah hər şeyi biləndir, hikmət sahibidir. Sizdən olan uşaqlar da həddi buluğa çatanda, yanınıza daxil olmaq istədikləri zaman, özlərindən əvvəlkilər kimi izn istəsinlər. Allah öz ayələrini sizə belə izah edir. Allah hər şeyi biləndir, hikmət sahibidir. Heyzdən və doğuşdan kəsildikləri üçün ərə getməyə ümidi qalmayan yaşlı qadınların qadağan olunmuş zinətlərini, zinət yerlərini naməhrəmə göstərmədən üst paltarını, çarşab, niqab, bürüncək və s. çıxarmasında günah yoxdur. Bununla belə, həmin geyimləri soyunmaqdan çəkinmələri onlar üçün daha yaxşıdır. Allah hər şeyi eşidəndir, biləndir. Kora, çolağa, xəstliyə, başqaları ilə bir yerdə oturub yemək yeməkdə günah yoxdur. Sizin özünüzə də, öz evlərinizdə,
yaxud atalarınızın evlərində, yaxud analarınızın evlərində, yaxud qardaşlarınızın evlərində, yaxud bacılarınızın evlərində, yaxud əmilərinizin evlərində, yaxud bibilərinizin evlərində, yaxud dayılarınızın evlərində, yaxud xalalarınızın evlərində, yaxud açarları əllərinizdə olan, səlahiyyətiniz çatan evlərdə, yaxud dostlarınızın evlərində yemək yeməkdən heç bir günah gəlməz. Bir yerdə, yaxud ayrı-ayrılıqda yeməyinizdə də heç bir günah yoxdur. Evlərə daxil olduğunuz zaman özünüzü, bir-birinizi, qohum əqrabanızı, dostlarınızı və dindaşlarınızı Allah dərgahından bərəkət və xoşluq diləyən bir salamla salamlayın. Allah ayələri sizə belə izah edir ki, düşünüb daşınasınız. Həqiqətən möminlər ancaq Allaha və onun Peyğəmbərinə iman gətirən ümumi bir iş, cihad, cümə xütbəsi, məsləhət, məşvərət üçün Peyğəmbərlə bir yerdə olduqda, ondan izn almamış bir yerə getməyən kimsələrdir. Ya Muhammed, səndən izin istəyənlər, məhz belələri Allaha və onun Peyğəmbərinə inananlardır. Əgər onlar bəzi işləri üçün səndən izin istəsələr, onlardan özün istədiyinə, yanından getməyə izin ver və onlar üçün Allahdan bağışlanma dilə. Həqiqətən Allah bəndələrini bağışlayandır, rəhm edəndir. Peyğəmbəri çağırmağı, öz aranızda bir-birinizi çağırmanızla eyni tutmayın. Peyğəmbəri özünüz bir-birinizi çağırdığınız kimi çağırmayın. Ona, Muhammed, nə deyirsən yox? Bəli, buyur ey Allahın elçisi, ey Allahın Peyğəmbəri deyə cavab verin. Və ya Peyğəmbərin duasını öz duanız kimi hesab etməyin. Onun duası sizinkilərdən fərqli olaraq Allah dərgahında mütləq qəbul olunar. Həqiqətən Allah sizlərdən xütbə zamanı məsciddən xəlvət sovuşub aradan çıxanları bilir. Onun, Allahın yaxud Peyğəmbərin əmrinə qarşı çıxanlar, başlarına gələcək bir bəladan, yaxud düçar olacaqları şiddətli bir əzabdan həzər etsinlər. Bilin və agah olun ki, göylərdə və yerdə nə varsa, hamısı Allahındır. O, həqiqətən sizin nə əməl sahibi olduğunuzu, hansı məzhəbə qulluq etdiyiniz və məxluqatın, yaxud münafiqlərin dirilib onun hüzuruna qaytarılacaqları günü, qiyamət gününü bilir. Həmin gün Allah onlara dünyada nə etdiklərini xəbər verəcəkdir. Allah hər şeyi biləndir.
Furqan surəsi Məkkədə nazil olmuşdur. 77 ayəd. Bağışlayan və mehriban Allahın adıyla. Aləmləri, insanları və cinləri Allahın əzabı ilə qorxutmaq üçün haqqı batildən ayıran Qur'anı öz bəndəsinə, Muhammədə nazil edən Allah nə qədər uca, nə qədər uludur. Ucalardan ucadır, əzəli və əbədidir. Xeyir bərəkəti bol və daimidir. O Allah ki, göylərin və yerin hökmü, səltənəti O'nundur. O özünə heç bir övlad götürməmişdir. Mülkündə heç bir şəriki yoxdur. O hər şeyi yaratmış və onu, onun nə cür olacağını təqdir etmişdir. Müşriklər isə onu qoyub heç bir şey yarada bilməyən, əksinə özləri yaradılan, özlərinə nə bir zərər, nə də bir xeyir verə bilən, diriltməyə, öldürməyə, həyat verməyə və öləndən sonra qiyamət günü yenidən diriltməyə gücləri çatmayanları, bütləri özlərinə tanrılar qəbul etdilər. Kafir olanlar, bu Qur'an, onun, Muhammedin uydurmasından başqa bir şey deyildir. Ona bu işdə başqa bir tayfa, Yəhudilər kömək etmişdir deyərək, özləri bu batil iddiaları ilə zülmə, küfrə və böhtana yuvarlandılar. Onlar həmçinin bu qədimlərin əfsanələridir, yalan sözlərdir. O, Muhammed, onları Yəhudilərə yazdırtmışdır, əzbərlənməsi üçün səhər axşam Muhammedin özünə oxunur dedilər. Ya Muhammed, de, onu, Qur'anı, göylərin və yerin sirrini bilən Allah nazil etmişdir. Həqiqətən O, möminləri bağışlayandır, rəhm edəndir. Müşriklər dedilər, bu necə peyğəmbərdir ki, yemən yeyir, bazarları gəzib dolaşır. Məyər ona özü ilə birlikdə insanları Allahın əzabı ilə qorxudan və onun həqiqi peyğəmbər olduğunu təsdiq edən bir mələk göndərilməli deyilmi? Yaxud ona ruzi qazanmaqdan ötürü bazarları dolaşmasın deyə göydən bir xəzinə indirməli və ya ondan, onun meyvəsindən yeyib dolanmaq üçün bir bağı olmalı deyildimi? Zalim müşriklər möminlərə dedilər, siz ancaq ofsunlanmış, buna görə də ağlını itirmiş bir adama tabi olursunuz. Ya Muhammed, bir gör sənin barəndə necə məsələlər çəkdilər. Səni divaniyə bənzətdilər. Peyğəmbərliyinin həqiqi olduğunu təsdiq etmək üçün göydən mələk endirilməsini tələb etdilər. Artıq doğru yoldan azdılar və bir daha haqqa yol tapa bilməzlər. Ya Rəsulum, əgər istəsə, sənə ondan, müşriklərin dediklərindən daha yaxşısını, ağacları altından çaylar axan cənnətlər verə bilən, sənin üçün qəsrlər yarada bilən Allah nə qədər uca, nə qədər uludur. Lakin onlar təkcə səni deyil, o saatı da, qiyaməti də yalan saydılar. Biz də o saatı, qiyaməti yalan hesab edənlər üçün
cəhənnəmdə şiddətli bir atəş hazırladıq. O atəş onları uzaqdan görüncə, kafirlər onun qəzəblə qaynamasını və uğultusunu eşidərlər. Onlar əlləri boyunlarında bağlı vəziyyətdə o atəşdən dar bir yerə atıldıqları zaman dünyada Allaha asi olduqlarına görə özlərinə bəddua edib ölüm diləyərlər. Onlara istehza ilə deyilər: bugün özünüzə bir ölüm diləməyin, çox ölüm diləyin. Belə bir gündə bir dəfə vaveyla deməkdən, bir dəfə özünə ölüm istəməkdən heç nə çıxmaz. Allahın əzabı intihasız və dəhşətli olduğu üçün dəfələrlə vaveyla deyib, dəfələrlə özünüzə ölüm diləməlisiniz. Ya Muhammed, onlara de, bu cəhənnəm odu yaxşıdır, yoxsa Allahdan qorxub, pis əməllərdən çəkinənlərə bir mükafat və sığınacaq olaraq vəd edilən xülq cənnəti. Onlar üçün orada istədikləri hər şey var. Onlar orada əbədi qalacaqlar. Bu, bəndələr tərəfindən sənin Rəbbindən yerinə yetirilməsi istənilən bir vəddir. Bəndələr öz yaxşı əməlləri müqabilində Allahın onlara cənnət qismət etməsini diləmiş, Allah da onlara bu barədə verdiyi vədi yerinə yetirmişdir. Allah müşrikləri və onların Allahdan qeyri ibadət etdiklərini məhşərə toplayacağı gün, qiyamət günü belə buyuracaqdır: mənim bu bəndələrimi haqq yoldan siz bütlər çıxartdınız, yoxsa onlar özləri yoldan çıxdılar. Bütlər deyəcəklər: sən pak və müqəddəssən. Səni qoyub özümüzə başqa dostlar, hamilər qəbul etmək bizə yaraşmaz. Lakin sən onlara və atalarına o qədər nemət verdin ki, hətta sənin öyüd nəsihətini, Qur'anı xatırlamağı belə unutdular və buna görə də məhvə məhkum edilmiş bir tayfa oldular. Allah buyuracaqdır: ey müşriklər! Sizin tanrılarınız dediklərinizi təkzib etdilər. Artıq nə əzabı özünüzdən sovuşdurar, nə də özünüzə bir kömək edə bilərsiniz. Sizdən zülm edənlərə, Allaha şərik qoşanlara şiddətli bir əzab daddıracağıq. Ya Muhammed, səndən əvvəl göndərdiyimiz peyğəmbərlər də şübhəsiz ki, yemək yiyər, ruzi qazanmaq üçün bazarları gəzib dolaşardılar. Sizin bir qisminizi digərinizə sınaq vasitəsi etdik ki, görək möhnətlərə dözə biləcəksinizmi? Birinizi varlı, digərinizi kasıb. Birinizi sağlam, digərinizi xəstə, zəif etdik ki, hansınızın daha səbirli, daha dözümlü olduğunu, Allahın öz əzəli hökmü ilə ona verdiyi qismətə razı olub olmadığını bilək. Sənin Rəbbin çətinliklərə səbr edənləri və onlardan qorxanları görəndir.